2017-ci ildə Ukraynada keçirilən beynəlxalq Golden Byte yarışmasında birinci yerə çıxdıq. Öz yəni Ukrayna proqramlaşdırma istiqamətində regionun ən öndə gedəni deyə bilərik. Onların arasında Azərbaycan startapı biz uğurlu ola bilirik də, onlar hər də tədbirin sonunda Eurovision yarışması Ukraynada keçirilməli idi həmin ili və onlar tətbiqinə başladıq. Proq müddət olaraq cəmi 15 gün vaxtımız var idi. Texniki olaraq bu mümkün deyildi ki, bu inteqrasiya məsələləri formalaşsın. Lakin biz Azərbaycanda biz elementar bu daşıma xidmətləri, poçt daşıma poçtla inteqrasiya eləməyə çalışdıq, metropolitenə əlaqə çalışdıq və yaxud da ki, Baku taksi ilə çalışdıq. Bir sıra hallarda uğurlu olmurdu. Uzun illər startap layihələrlə məşğul olan, beynəlxalq müsabiqələrdə iştirak edən Bəhruz İbrahimov kimi hazırda Azərbaycanda bir çox sahələrdə startaplara maraq göstərənlərin sayı artır. Startap nədir? Bu əvvəllər bazarda olmayan, lakin tələbat olan xidmətləri göstərməyə başlayan bir sahibkarlıq növü, şirkət və ya layihədir. Startap anlayışı 20-ci əsrdə informasiya texnologiyaları sahəsində meydana gəlib. Hazırda isə demək olar ki, bütün sahələri əhatə edir. Startapın ənənəvi biznesdən fərqi tələb olunan məhsul və ya xidməti daha çevik müasir texnologiya tətbiq etməklə və sərfəli yollarla təqdim etməkdir. Hazırda Azərbaycanda startap bazada birinci yerdə təhsil və elektron ticarət sahəsində fəaliyyət göstərən layihələr yer tutur. Bundan başqa təhlükəsizlik, sosial şəbəkələr, media və reklam, nəqliyyat və logistika, maliyyə, aqrar kimi sahələrdə də startaplar inkişaf etməkdədir. Lakin sahənin daha da irəli getməsi üçün müəyyən problemlər hələ də qalmaqdadır. Artıq bazara çıxanda bu bazarın real üzləri ilə üzləşir və təbii ki, o zaman bunun işi bütün dövlət qurumlarından da keçir. Hansısa məhsul xaricə ixrac isə gömrüklə də əlaqədar ola bilər. Bunun bank əməliyyatları da elektron bank sistemlərindən istifadədir. Bu əsas faktorlardan birisidir ki, istifadəçilər, startapçılar növbəti mərhələdə məhsullarını satdığı zaman bir sıra maniyələrlə rastlaşırlar. Məsələn, elementar bir misal, hələ də, məsələn, sadələşmiş vergi ödəyicisi kimi qeydiyyatdan keçən bir şəxs, gələn məbləğ bəlli, ödəniş ödəməli olduğu vergi də bəlli. Buna baxmayaraq, o məcburdur ki, hər dəfə yeni hesabatları versin. Halbuki, dediyim kimi, bu köçürmələr hamısı bank hesabı olduğu üçün, elə onu birbaşa ödəmə olduğu zaman, necə ki, nəqdləşdirmə üçün tutulan hissə var. O da vergi də o formada tuta bilərdi ki, sahibkarın o bu işlərə vaxt sərf eləməzdi. Belə bürokratik prosesləri minimallaşdırmağın əsas yolu isə elektron hökumətin inkişafıdır. Açıq hökumətin təşviqinə dair 2020-2022-ci illər üçün milli fəaliyyət planında xidmətlərin elektronlaşdırılması, müasir texnologiyanın tətbiqi nəzərdə tutulur. Tədbirlər planından biri də ağıllı şəhər konsepsiyasıdır. Sistemli şəkildə belə bir konsepsiyanın həyata keçirilməsi istər yerli, bu sahədə çalışan yerli mütəxəssislərin, istərsə də ki, xarici mütəxəssislərin diqqətini Azərbaycana çəkəcək. Və bu da bugün bizim deməli, bu sahədə qarşılaşdığımız beyin köçünün qarşısını nisbətən almağa köməklik göstərə bilər. Bundan başqa belə bir konsepsiyanın həyata keçirilməsi ölkədə fəaliyyət göstərən və yaxud ölkədə fəaliyyət göstərən startaplar üçün də bir stimul olacaq. Çünki onlar da bu sahədə ixtisaslaşa bilərlər, öz məhsul və xidmətlərini ağıllı şəhər konsepsiyası istiqamətində formalaşdırıb daha tez nəticələri əldə edə bilərlər. Startapların inkişafında daha bir mühüm istiqamət müxtəlif texnoloji proqramların həyata keçirilməsidir. Hazırda bu məqsədlə bir sıra layihələr icra olunur. Bundan başqa Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin tabeliyində yaradılan İnnovasiyalar Agentliyində startapların ilkin prototiplərinin hazırlanmasına dəstək məqsədli laboratoriya yaradılıb. Bizdə ən çox akselerasiya proqramlarında, məsələn, ideya mərhələsindən olan startapları qəbul edib, onları MVP, yəni ən son məhsul halına, yəni əsas belə deyim də istehsal məhsulundan qabaqcı bir məhsul, prototiplə son məhsul arasındakı bir mərhələdir. O məhsul halını çatdırıb artıq bazara sunmaqdır, yəni bazara təqdim eləməkdir. Bundan əlavə olaraq isə hackathonlar keçirilir. Hackathonlar da
belə deyim, inkişaf etmiş ölkələrdə çox effektivdir, o cümlədən bizim ölkədə. Hazırda dünyada sürətlə sənayeləşmə 4-cü sənaye inqilabı gedir. Azərbaycan da bu yolda irəliləməkdə məqsədlidir. Azad edilən ərazilərdə ağıllı şəhər, yaşıl enerji zonası kimi innovativ planlar var. Həmin konsepsiyanın həyata keçirilməsində isə startapların rolu əvəzsizdir. Bu səbəbdən innovativ layihələrin inkişafına yol açmaq, istedadlı insanların fəaliyyətinin daha düzgün təşkili üçün qarşıda yeni vəzifələr durur.